isti havalarda izafi tərləmə və günəş şüalarının birbaşa orqanizmə təsiri nəticəsində isti vurma və gün vurma halları kimi baş verə bilər. Bu hallar zamanı insanlarda intensiv baş ağrıları, ürək bulanma, qusma, üz dərisinin qızarması, bədən temperaturunun, hərarətinin qalxması, ürək bulanma, qusma və bəzi hallarda isə ishal kimi əlamətlərlə özünü büruzə verə bilər. Bu halların olmaması üçün nələrə diqqət yetirmək lazımdır? İlk öncə diqqət yetiriləsi amil budur ki, saat 10 və 16 radələr arasında birbaşa günəş şüalarının altında olmaması məsləhət görülür. İkinci bir diqqət yetiriləsi bir amil odur ki, isti yay fəslində, isti havalar zamanı açıq rəngli kətan və pambıqdan hazırlanmış geyimlərdən istifadə etmək lazımdır. Bu isti havalar zamanı tünd rəngli, sintetik materialdan hazırlanmış, çox dar bir paltarların geyinməsi tövsiyə olunmur. Günəş şüalarının birbaşa başa təsir eləməsinin qarşısı alınmalıdır. İş yerlərində, ofislərdə və mənzillərdə hava temperaturunun 32 dərəcənin altında olması, gecələr isə 24 dərəcə temperaturun altında olmasına fikir vermək lazımdır. Suzluq hissinin olmasından asılı olmayaraq gün ərzində 2 litrə yaxın su içmək lazımdır. Tərlədiyimiz zaman çoxlu miqdarda bədənimizdən duzların xaric olmasına nəzərə alaraq gün ərzində 3 stəkan ayran içməsi tövsiyə olunur. Qidalanmağımızda isə çox ağır qidalardan, yəni yüksək kalorili və ət məhsulları əvəzinə az kalorili, tez həzmi olan və tərəvəzlərdən təşkil olunmuş qidalardan istifadə eləmək lazımdır.